Biz dürürlər tövüğünü, heç vaxt da yemirik. Ev tövüğünü özümüz bəsləyirik, özümüz çıxardırıq. Kəsif də yiyirik. 70 yaşı haqlayan Qoxmuq kənd sakini Gülnaz Qarayeva bütün çətinliklərinə baxmayaraq indiyədək öz həyətində toyuq cücə yetişdirir. Gündəlik yemək rasyonunda hələ də həyətinin toyuq cücəsindən istifadə edir. Özü baxıb böyütdüyü toyuqların ətinin dadını heç nəyin əvəz etmədiyini bildirir. Cavanlar bürürlər toyuğunu, istəyirəm ki, yeməsinlər. O tez bişir deyə alırlar, tez yiyirlər, bişirirlər, ancaq özümüz bəsləyən kənd toyuqları yaxşıdır. Elə qəhrəmanımızın da dediyi kimi broiler toyuqları tez bişən və yumşaq ətə sahib olsa da təbii toyuq əti ilə müqayisə edilə bilməz. Düzdür, ev təsərrüfatlarında saxlanılan toyuqlardan fərqli olaraq broilerlərin əti bol, sümüyü isə nazik olur. Eləcə də qısa müddətdə böyüyərək yeməli vəziyyətə gəlirlər. Broiler təsərrüfatları dünyada ən çox genetik dəyişimə məruz qalan sahələrdən hesab edilir. Broiler əti istiqamətdə olduğuna görə broiler cüzədən olduğu gündən, inqubatordan çıxdığı gündən 32-35 gün müddətinə kəsmə yarayır. Bunun da böyüməsində xüsusən yemlər təşkil edir. Buğdadır, qarğıdalıdır, soyadır, bir də minerallardır, qatılır. Əslində toyuq təbii yolla 12-16 həftəyə böyüməlidir. Ancaq broiler toyuqları 5-6 həftəyə 1 kilogramdan çox çəkiyə sahib olur. Bu toyuqlar az müddətdə böyüdüyü üçün təbii prosesdən kənarda qalmış sayılır. Onların yetişdirilməsində bəzi preparatlardan istifadə edilir. Antibiotik qrupundan ya başqalarından, o da insan bədəninə çox qəbul etdikdə ziyandır. Çünki sonra uşaqlar əsasən xəstələndikdə onlarda temperatura, yəni qızdırma xəstəliyinin etiyologiyası məlum olmur, o temperaturanı aşağı salmaq olmur. Nəticədə aydın olur ki, o broiler tipli toyuqlardan çox istifadə edirlər. Mətbəximizə, süfrəmizə, qida rasyonumuza daxil olmuş bu təamdan hələlik tam imtina edə bilmərik. Ancaq bir şeyi unutmayaq ki, sağlamlığımız üçün nəfsimizə qalib gəlməyə dəyər. Yaxud da Gülnaz nənə kimi zəhmətə qatlaşıb təbii məhsulla ağzımıza dad qata bilərik. Adamlar Elçin Yusifov, Şəki. Get.